dəfə 13-cü kanalda bu yaxınlarda çıxış eləmişəm. Allah köməyi olsun, işıqlandırır. Mən də bu yoldaşların sözü ilə deyirəm ki, yolumuz, suyumuz yoxdur. Dəfələrlə şikayət eləm. İcra hakimiyyətinə, bələdiyyə, daha getmədiyimiz yol yoxdur. Valla aldığım pensiyanı ancaq sual edir. Kanalımıza Şamaxı rayon Çıraqlı kəndinin bir qrup sakinləri müraciət edərək bildirirlər ki, onların yaşadıkları kənddə yol su problemi var. Onlar deyirlər ki, dəfələrlə bununla bağlı rayon icra hakimiyyətinə və su idarəsinə müraciət etsələr də nədənsə nəticəsi olmayıb. Sakinlər kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Mən İbadova Gözəl Dünyamalı qızı. Bir dəfə 13-cü kanalda bu yaxınlarda çıxış eləmişəm. Allah köməyiniz olsun, işıqlandırır. Mən də bu yoldaşların sözü ilə deyirəm ki, yolumuz, suyumuz yoxdur. Dəfələrlə şikayət eləmişəm. Nə bilim, icra hakimiyyətinə, bələdiyyə, daha getmədiyimiz yol yoxdur. Valla aldığımız suyu ancaq, pensiyanı ancaq sual edir. Cəmalova Səadət Namaz qızım, mən də bu kəndə sakiniyəm. Kəndimizin problemi ancaq su ilə yoldur. Başqa problemlərinə, bax, qaz yox idi, qaza şikayət eləmirik, qazımız var, işığımız var, yaxşı təmir olunmuş işığımız var. Amma sudan çox əziyyət çəkirik. Yoldakı yayda tozundan, qışda palçığından bilmirik hara gedə. Sudan ötürü, bax, heyvan, qara, insan, uşaq, ailə, hamısı sudan ötürü narahatdır. Bir maşın suyu, 5-10, 6-10 suyu biz 30 manat alırıq. Bu ilə də biz hamısı təqaüdçü pensiyonir adamlarla, rayon icra hakimiyyətinə, ondan sonra icra nümayəndəliyinə, Azərsu idarəsinə, hörmətli prezidentimiz İlham Əliyevə, onun xanımına da yazmışıq. O da yazıb Şamaxı rayon su idarəsinə gəlməkdir. Bizə deyiblər ki, növbəti ildə işimizə baxacaq. Mən də bu qadınların sözünə qoşularaq deyirəm. Xahiş edirik sizlə. Zamanova Kəkli İsa qızı, bu kəndi sakiniyəm mən də. Bir ana kimi sizdən xahiş edirəm. Çox cəza çəkirik. Bu kəndi balaca kəndi, böyük cəza zülüm çəkir sudan. İmkan eləyəm, xahiş edirəm. Sudan ötürü çox əziyyət çəkdik. Su problemimiz, çox çətinliklə yaşayırıq su problemlərdir. Yoldan ötürü. Palçıq içində yaşayırıq, əziyyət çəkirik. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.